Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan yazıb Facebook və YouTube üzərindən axtarışa verib daha sonra bizə abunə olmaq lazımdır. Artıq bizim verilişlərimizə də baxa biləcəksiniz bu minvalla. Biz bugün Ağdərə haqqında cənab prezidentin verdiyi fərmanı, qərarı müzakirə edəcəyik və bunun üçün telefon bağlantımız var və telefon bağlantısında millət vəkili Tural Gəncəliyev var. Bizə məhz bu barədə danışacaq. Salam Tural müəllim. Salamlayıram sizi. Ağdərə haqqında məlumatlanmaq istəyirik. Baxın, Ağdərə haqqında xüsusi qərarlar qəbul olundu və biz çox yaxşı başa düşürük ki, bu qərarların önəmi də böyükdür. Lakin məhz bölgədən olan millət vəkili kimi siz bizə daha yaxşı izah edə bilərsiniz önəmini. Bəli, siz tamamilə haqlısınız. Bildiyiniz kimi 27 dekabr tarixində Azərbaycan Prezidenti Cənab İlham Əliyev Azərbaycan Respublikasının Ağdərə rayonunun yaradılması haqqında çox önəmli fərman imzalayıb. Fərmana görə mərkəzi Ağdərə şəhəri olmaqla Ağdərə rayonu təsis edilir. Bu fərmanın həm tarixi, həm iqtisadi, siyasi, mənəvi hətta deyərdim dəyəri çox önəmlidir. Birincisi ona görə ki, Ağdərə rayonu və Ağdərə şəhəri Qarabağın indisi olaraq, Qarabağ iqtisadi rayonunun şimalında yerləşən çox önəmli bir bölgədir. Və təbii ki, tarixən bildiyiniz kimi ermənilər Azərbaycanın Qarabağ ərazilərində məskunlaşdıqdan sonra 19-cu əsrin əvvəllərindən başlayaraq Ağdərənin istər toponimləri, istər onun demoqrafik xüsusiyyətləri, istər ümumiyyətlə siyasi iqtisadi cəhətdən böyük dəyişikliklərə məruz qoymuşdular həmin rayonu, həmin şəhəri və hətta 1923-cü ildə bildiyiniz kimi Qarabağda süni şəkildə bolşeviklərin Azərbaycanı işğal etməsindən sonra yaradılan Dağlıq Qarabağ Muxtar Vilayəti kimi süni bir qurumun tərkibində onlar Ağdərə şəhərinin tarixi adını dəyişdirərək əvvəl Zerabert, sonra isə bildiyiniz kimi digər saxta adlarla adlandırmışdılar. Ona görə cənab prezident tərəfindən belə bir tarixi əhəmiyyətli, siyasi əhəmiyyətli fərmanın imzalanması həqiqətən də Ağdərə şəhərinin həm tarixi kökünün, keçmişinin bizə qaytarılması, onun irsinin bərpa edilməsi baxımından önəmlidir. İqtisadi baxımdan ona görə önəmlidir ki, bildiyiniz kimi Ağdərə rayonu təsis edildikdən sonra Ağdərə rayonuna, Ağdərə şəhərinə dövlət büdcəsindən müvafiq ayırmalar olacaq, orada inkişaf olacaq, infrastruktur xətləri, infrastruktur sistemi yenidən bərpa olunacaq. Beləliklə də bizim keçmiş məcburi köçkünlərin, azərbaycanlıların ora qayıdıb yaşaması üçün çox gözəl imkanlar yaranacaq. Eyni zamanda Ağdərə şəhərini və Ağdərə rayonunun bərpasının mənəvi dəyəri də çox böyükdür. Bildiyiniz kimi, 1-ci Qarabağ müharibəsində, 90-cı illərin əvvəllərində, sonra 2-ci Qarabağ müharibəsi dediyimiz vətən müharibəsi zamanı Ağdərə istiqamətində çox qanlı döyüşlər getmişdi. Yəni Ağdərə bizim üçün bir sentimental dəyər daşıyır və hətta bilirsiniz düşmən qüvvələri işğalçı Ermənistan o vaxt Qarabağda özünün ən böyük hərbi qruplaşmasını və işğalçı qüvvələrini məhz Ağdərə istiqamətində cəmləşdirmişdi. Onlar Ağdərənin önəmini çox gözəl başa düşürdülər. Ona görə cənab prezidentin bu fərmanı ilə biz eyni zamanda Ağdərənin bütün bu aspektlərini nəzərə almaqla o həmin rayonun, həmin şəhərin tarixinin, coğrafiyasının, iqtisadi aspektlərinin yenidən nəzərdən keçirilərək bu şəhərin rayonun təsis edilməsinə qərar verilmişdir. Həm də biz xəritədən baxsaq, Ağdərə rayonu, Ağdərə şəhəri Qarabağın şimalında yerləşən kiçik Qafqaz sıra dağlarının bitdiyi və belə deyək ki, Aran bölgəsinin sanki başladığı bir sərhəd zolaqda yerləşir ki, yəni bu coğrafi sərhəddən söhbət gedir. Burada həm əkinçilik üçün, həm üzümçülük, həm gözəl turizm üçün çox gözəl imkanlar var. Ağdərə rayonu, Ağdərə şəhərinin yerləşdiyi ərazi Azərbaycanın ən zəngin şirin su ehtiyatları ilə yəni zəngindir. Bildiyiniz kimi yaxınlıqda Sərsəng su anbarının yerləşdiyi ərazi var. Su qovuşan su hövzəsi orada yerləşir. Yəni bax, bütün bu məsələləri biz coğrafi, siyasi, iqtisadi, mənəvi baxımdan dəyərləndirdikdə cənab prezidentin imzaladığı fərmanın nə qədər önəmli bir fərman olduğunu biz görürük. Beləliklə də 19-cu əsrdən üzübəri tarixi, siyasi, saxtalığa məruz qalmış Ermənistanın, ermənilərin köçürülməsi ilə Qafqaza, Qarabağa
dəyişikliyə məruz qalmış bir rayonumuzun, şəhərimizin demək bərpasını görürük. Və axırıncı və onu da demək istəyirdim ki, bu toponim olaraq da çox maraqlı bir adı var, bu Ağdərə rayonu, Ağdərə şəhəri. Bilirsiniz, Qarabağda baxın, Ağdərə, Ağdam, Azərbaycan Ağsu, Ağdaş rayonu kimi şəhərləri var da. Burada da bizim bir tarixçi alimlərimiz, toponimikanı bilən alimlər burada bu işləyib, araşdırıb bu Ağ sözünün, yəni bu şəhərlərin bu regionda olan yaşayış məskənlərinin başlanğıcında gəlməsini də araşdırıb tapmalıdırlar ki, çox bu xətləri birləşdirə bilək, nöqtələri birləşdirə bilək. Bildiyiniz kimi, bax, bunun özü həmin bu toponimikanın, Ağdərə rayonu, Ağdərə şəhərinin Azərbaycanın xalqının tarixi ilə, zəngin irsi ilə bağlı olduğunu göstərir. Bilirsiniz, bax, bu Ağ qoyunlar dövləti olub tarixdə, bilirsiniz. Yəni, bunların hamısını araşdırmaq lazımdır. Toponimika çox önəmlidir, tarix çox önəmlidir. Bütün bu dediyimiz aspektlərlə yanaşır. Ona görə hamınızı özüm də daxil olmaqla, keçmiş məcburi köçkünlər daxil olmaqla ürəkdən təbrik eləmək istəyirəm ki, Ağdərə kimi gözəl bir rayonu təhsis olunması çox önəmli bir tarixi hadisədir. Amma Ağdərənin tarixi də maraqlıdır. Bilirsiniz nə baxımdan? Bu rayon gah birləşdirilirdi, bölünüb birləşdirilirdi digər rayonlara Sovet İttifaqı zamanı. Niyə görəsə belə qərarlar verirdilər mənasız və bu baxımdan yəni tarixi konturları üzrə bərpa olunurmu Ağdərə rayonu? Yəni ki, mən əminəm, bəli, mən əminəm ki, bizim bax, həmin cənab prezidentin fərmanında da qeyd olunub ki, abzasların birində Azərbaycan Respublikasının müvafiq icra qurumu, hakimiyyəti orqanlarına və İqtisadiyyat Nazirliyinə tapşırılmışdır ki, digər dövlət qurumları ilə bir yerdə digər rayonlardan olan, yəni vaxtilə Ağdərə rayonunu təhsis edən, təşkil edən ərazilər var idi. Tərtər rayonuna birləşdirilib ya bəziləri, bəziləri Ağdama, bəziləri Kəlbəcərə. Bax, həmin o ərazilər üzərindən yenidən o rayonlara birləşdirilmiş ərazilərin yenidən geriyə götürülərək Ağdərə rayonunun təhsis edilməsi ilə bağlı plan hazırlasınlar. İqtisadiyyat Nazirliyi də və digər qurumlar da bundan məşğul olacaqlar. Vaxtilə dediyimiz kimi, Ermənistan işğalı dövründə 30 il ərzində ermənilər orada bütün hər bir inzibati ərazi quruluşunu, sistemini dəyişmişdilər, saxtalaşdırmışdılar. Eyni zamanda bildiyiniz kimi Sovet dövründə də Dağlıq Qarabağ, süni Dağlıq Qarabağ Muxtar Vilayəti dövründə də Ağdərə rayonunun üzərində çox böyük ədalətsizlik, dəyişikliklər olmuşdu. Yəni, ermənilər qəsdən o Ağdərə rayonunu, Ağdərə şəhərini o vaxtları elə quraşdırmışdılar, elə coğrafi xətləri elə çəkirdilər ki, ermənilərin çox yaşadığı kəndlər, yaşayış məntəqələri həmin rayonun ərazisində düşsün ki, orada ermənilər çoxluq təşkil edəsin. Ona görə də bax, bu spekulyasiyalar tarix boyu olub. Ancaq indi isə artıq separatizm yoxdur, erməni işğalçıları orada yoxdur və tarixi, coğrafi məkanını Ağdərənin təhsis etməkdən ötürü məncə heç bir problem də yoxdur. Bax, tarixi baxımdan bu ona görə olurdu ki, ermənilərin hiləgər siyasəti idi ki, o vaxtları. Hətta Sovet dövründə Dağlıq Qarabağ Muxtar Vilayətində təmsil olunan ermənilər belə həmişə çalışırdılar ki, Qarabağda o yaşayış məntəqələrinin coğrafi ərazilərini elə tıssınlar, elə xətləri aparsınlar ki, ermənilər hər yerdə üstünlük təşkilləsinlər ki, tutaq ki, şəhər idarə edilməsində, şəhər idarə edilən öz icra strukturlarında yalnız ermənilər çoxluq olsun. Olan azərbaycanlıları isə vurub sıradan çıxartmaq üçün hiləgər planlar qururdular. Amma şükürlər olsun, biz artıq 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi ilə və antiterror tədbirləri ilə 23-cü ildə bütün bu hiləgər planların üstündən xətt çəkdik. Və artıq Ağdərədə də bildiyiniz kimi 15 oktyabr tarixində cənab prezident gedib Azərbaycan bayrağını ucaltdı və bizim şərəfli bayrağımız Ağdərədə indi şərəflə dalğalanır. Təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Sağ olun, sağ olun, buyurun. Telefon bağlantısında millət vəkili Tural Gəncəliyev idi və biz Ağdərə haqqında verilən qərarı şərh etdi bizə və onun vacibliyini qeyd etdi. Biz isə işimizi yekunlaşdırırıq. Siz CBC FM-i dinləməyə, eləcə də izləməyə davam edin. Sağ olun, salamat qalın.